Hazır ki, gələcək rəisimiz Kərəm Vəliyev bizə komanda verdi. Xocavənd istiqamətin komandasını şəxsən özü verib. Bizi orada çox ruhlandırdı. Bizi orada yəni elə bir necə deyim sözlərdən istifadə elədi ki, motivasiya. Biz bilirdik ölmə gedirik. Bir insan sevinə-sevinə ölmə gedər. Mən o insanda yəni elə bir şey gördüm. O əskərlərlə elə formada danışırdı ki, həqiqətən də yəni o olmalı idi, elə orada olmalı idi. Şəvə kimi saqqallarımız var idi onda. Müharibədə normaldı. Bir söz demişdi orada. O sözündən sonra biz üzümüzü təmizlədik. Bizə dedi ki, siz mənim şəhid balalarımsınız. O sırada olanda. Sizin üzünüz nur içindədir. Siz düşünün ki, sabah şəhid olacaqsınız. Siz nur içində evinizə gedəcəksiniz. Bu mövzudan yəni elə formaya gətirib, səliqə səhmanımıza qədər gəlib çıxartdı mövzunu. Mənim özümdən asılı olmadı. Elə bildim ki, yəni səhər-səhər durub işə gedəcəm də. Yəni mən istədim üzümü təmizləyim.